Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 6 may saat 14 radələrində Respublikanın cənub ərazilərində zəif bulud sistemi müşahidə edilsə də yağıntısız hava şəraiti qeydə alınır. Külək təsvirlərinə əsasən isə deyə bilərik ki, ərazidə dayanıqsız küləklərin müşahidəsi davam edir. Yaxın 2 saat ərzində isə Respublikanın şərq ərazilərində əsasən yağıntısız, lakin Biləsuvar, Cəllabad ərazilərində isə zəif yağıntıların düşəcəyi ehtimal olunur.